Mr. Weiss, the United Cənab Bayt, Birleşmiş Ştatlar 30 ildir davam edən münaqişəyə son qoymaq üçün Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında 3 günlük sülh danışıqlarına ev sahibliyi edir. Bu, may ayında başlayan və tərəflər arasında heç bir razılıqla nəticələnməyən danışıqların ikinci raundudur. Sizin bu danışıqlardan gözləntiləriniz nədir? Probably we will probably see the same results as we did in May. I don't see. Biz çox güman ki, mayda gördüyümüz nəticələri görəcəyik. Mən irəliləyişə dair hər hansı bir işarə görmürəm. Bizim bunun nə ilə nəticələnə biləcəyinə dair ümumi bir fikrimiz var ki, bu da beynəlxalq səviyyədə təsdiqlənmiş sərhədlərin tanınması və hər iki ölkədə etnik azıqlar üçün təminatların olmasıdır. Amma görürük ki, bunu əldə etmək hələ ki çətindir. Sizcə, tərəflərin davamlı sülh əldə etmək üçün diqqət yetirməli olduqları ən əsas məsələlər nədir? Well, the urgent issues are. Əsas məsələlər zorakılıqların təkrarlanmasının qarşısının alınmasıdır ki, bu hətta kiçik miqyaslı silahlı atışma nəticəsində belə eskalasiya edə bilər. Və bir də bütün qruplara ən azından humanitar yardım və ərzaq, dərman və s. kimi başa kritik yardımın axını təmin etməkdir. Yəni, fikrimcə bunlar əsas iki məsələdir. Uzun müddətli olanlar isə sülh razılığını həll etməkdir ki, bunun üçün əsas çərçivə və tutmalı olduğumuz istiqamət üzərində razılıq var. Sadəcə olaraq bunu həyata keçirmək lazımdır. Cənab Bayt, tərəflər arasında son həftələrdə gərginlik artıb. Ən son isə Azərbaycan Müdafiə Nazirliyi 27 iyunda yaydığı açıqlamada bildirib ki, erməni tərəfinin açdığı atəş nəticəsində bir Azərbaycanlı hərbçi yaralanıb. Özünü Qarabağ ermənilərinin Müdafiə Nazirliyi kimi təqdim edən qurum isə Azərbaycan tərəfinin açdığı atəş nəticəsində 4 erməni hərbçinin öldüyünü bildirib. Sizin iki ölkənin baş diplomatları Vaşinqtonda sülh danışıqları apardığı bir vaxtda təsadüf edən bu insidentə münasibətiniz nədir? Sizcə bu, tərəflər arasında mümkün sülh razılığına təsir göstərə bilərmi? It could impede progress here or could spur it. It's not. Bu ya irəliləyişə əngəl ola, ya da ona təkan verə bilər. İkisi də mümkündür. Məncə toqquşmaların olmasına səbəb həll olunmayan sülh prosesidir. Ancaq fikrimcə, bəlkə də tərəflərin biri düşünür ki, döyüşlər digər tərəfə məcbur etmək və razılıq əldə etmək üçün faydalı ola bilər. Ermənistan və Azərbaycan arasında Vaşinqtonun vasitəçiliyi ilə əldə olunan mümkün sülh razılığının Rusiyanın sülh məramlı qüvvələrinin olduğu Cənubi Qafqazda nüfuzuna nə cür təsir ola bilər? Right, it should provide a justification for removing those forces. Bu həmin qüvvələrin çıxarılması üçün bir əsas ola bilər ki, ən azından Azərbaycan tərəfi onları xoş qarşılamır. Yəni əgər sülh razılığı olsa, bütün xarici qüvvələrin ən azından mübahisəli ərazidən çıxarılmasını istəyə bilərsən. İdeal olaraq Vaşinqton Ermənistanın oradakı Rusiya bazalarını azaltmasını təmin edə bilər. Amma məncə bu daha uzun bir proses ola bilər. Yəni əgər sülh razılığı olsa, bu Rusiyanın təsiri və mövcudluğunu azaltmalı. Qərbinkini isə artırmalıdır. Amma sülh razılığının olub-olmayacağı böyük müəmmadır. That of the West. If this works out, but that's a big if.